Yaxşı işlər həmişə xatırlanır, tarixdə qalır. Gəlin buna bir daha əmin olaq. Diqqət, eksperiment. Yaşlı aktyoru, xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevə oxşadıb Bakının küçələrinə yola salırıq. Gəlin sakinlərin reaksiyasını izləyək. Salam. Zeynalı Tağıyev. Gəli. Mən sizi tanıdım. Məmnunum ki, sizin kimi insanla tanış oldum, qarşılaşdım. Çox sağ olun. Salam əleyküm. Ay, əleyküm əssalam. Hoş gördük sizi. Hoş gördük sizi. Musa Nağıyev hardadır? Ağa, Musa Nağıyev şəhərin hər yeri. Onlarla bina tikdirən insanı hər yerdə görmək olur. Həmişə sizləri görək. Sağ olun. Nəvəmə sizdən danışırdım. Aha. Sizin gördüyünüz işlərdən danışırdım. Deyirdim ki, siz də xavətləyə xeyri xan mələk. Salam olun. Ooo, salam. Qızlar dərsə gedirlər. Dərsinizi yaxşı oxuyun, ha. Sağ olun. Ay, xoş görmüşük. Sizi görməyimə çox şadam. Görürəm, şəhər yaman dəyişirib. Çox dəyişib, bəli. Sağ ol. Xeyriyyəçilik ənənələrimizi qoruyaq. Yaxşı işlər tarixdə qalır.